Rövşanə Ağsəf kızından diqqət çəkən açıqlama. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Sonuncu dəfə efirimdə plastik əməliyyatlarla bağlı tənqidi fikir bildirmişdim. Qadınların eyniləşməsi, individuallarını itirməsi. Buna da müxtəlif fikirlər gəldi. Hər kəs dedi ki, kim istəyir etsin. Təbii ki, biz kiməsə qadağa qoya bilmərik. Onlar yazır ki, bu sözleri aparıcı Rövşanə Ağsəf kızı Mirinin dipçəyi verilişində deyib. O, verilişdə plastik əməliyyatların bu qədər vüsat almasına və qadınların hamısının bir-birinə oxşamasına münasibət bildirdiyini vurğulayıb. Bunu tənqid etmişdim ki, qadınları artıq üzdən deyil, arxadan tanıyırlar. Dünyanın heç bir yerində qadınların bir-birinə bu qədər bənzəməsi, plastik əməliyyat etdirməsini görməmişəm.